Salam deyirəm. Mən Məmmədov Eminin atasıyam. Məmmədov Amir. İqli kursları haqqında biraz məlumat verim. Yəni mən çox kurslara getdim, baxdım, araşdırdım. Elə bir gün qismət oldu, gəldim Malik müəllimi gördüm. Və inanırsınız, yəni elə bir yarım saat görüşməmiz oldu. Ondan sonra elə uşağı yazdırdım kursa. 5-6 ay yoxdur, heç kursa yaxınlaşmadım da, amma sağ olsunlar, çox səmimi bir ailə olaraq, EG ailəsi olaraq çox dərsənəsi çox gözəldir. Məmnunuz, Allah razı olsun. İnşallah bütün uşaqları qəbuluna Allah nəsib eləsin, imtihanlara girsinlər, hamısı qazansınlar. Müsələx xanım müəlliməyə də Malik müəllimə təşəkkürümü bildirirəm. Çox səmimi yanaşır, həm qoyduqları dərsləri, həm uşaqlara qarşı göstərdikləri ünsiyyət çox gözəldir. Ona görə öz təşəkkürümü bildirirəm. Uğurlarını diləyirəm bütün tələbələrin. Allah davamı eləsin. Qəbullarını inşallah səslərini uzaq yüksəkdən eşidək. Belə qədər təşəkkürümü bildirirəm. Belə qədər sənələrdən.